Keçirilən tədbirdə rayon rəhbəri Müstəqim Məmmədov çıxış edib. İcra hakimiyyətinin başçısı hamını müqəddəs Qurban Bayramı münasibəti ilə təbrik edərək can sağlığı və bol ruzi arzuladı. Digər çıxış edənlər Qurban Bayramının dünya müsəlmanlarının birlik və paylaşma bayramı olduğunu bildirdilər. Qurban duası oxunduqdan sonra qurbanlar kəsildi. Bayram sovqatı əsasən şəhid ailələrinə, əlillərə, böyük vətən müharibəsi veteranlarına, Çernobil əlillərinə, tənha, yataq xəstəsi və kimsəsizlərə, təməs xəttinə yaxın yerləşən kəndlərin sakinlərinə və hərbi hissələrə paylanıldı. Şəmistan Fikrətli, Şamxal Cəlloğlu, Dünya TV.